Ada Universiteti Azərbaycanda təhsilin keyfiyyətlə fərqlənən ali təhsil müəssisəsidir. Universitetin tarixi 2006-cı ildən başlayır. Həmin ilin martında Azərbaycan Xarici İşlər Nazirliyinin nəzdində Azərbaycan Diplomatik Akademiyası adı altında ali təhsil müəssisəsi yaradılıb. Əsas məqsədi diplomatiya, ictimai münasibətlər, biznes, informasiya texnologiyaları və sistem mühəndisliyi üzrə qlobal liderlər hazırlamaqdır. Akademiyanın əsasını qoyan Azərbaycan Xarici İşlər Nazirinin müavini və Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı sabiq səfiri rektor Hafiz Paşayevdir. Ada Universitetində təkcə Azərbaycandan olan tələbələr deyil, həm də digər ölkələrdən gənclər təhsil alır. Bu, Azərbaycanın təhsil ocağının keyfiyyətli və ixtisaslı tədris proqramından xəbər verir. Əgər biz inkişaf etmiş ölkələrin tarixinə və bugünkü inkişaf dinamikasına nəzər salsaq, görərik ki, əsas hərəkət verici qüvvə təhsildir, elmdir, texnologiyalardır, innovasiyalar. Təbii resurslar yox, məhz biliklər. Ona görə biz də çalışırıq və bundan sonra da çalışmalıyıq ki, Azərbaycanda təhsilin səviyyəsi daha da qalxsın. Təhsilin səviyyəsi dünyanın ən yüksək standartlarına cavab versin. Buna biz əgər nail ola bilsək, mən inanıram ki, buna nail olacağıq, onda ölkəmizin uzunmüddətli, dayanıqlı inkişafı təmin ediləcəkdir. Bizim gənclərimiz bilikli olmalıdırlar, peşəkar olmalıdırlar və vətənpərvər olmalıdırlar. Və bu amillərin sintezi bizim ölkəmizin gələcək uğurlu inkişafını şərtləndirəcək. Və əminəm ki, ölkəmizin uğurlu inkişafını güclü kadr potensialı təmin edəcək. Əsas məqsəd bundan ibarətdir. Və ADA'nın timsalında və bizim digər aparıcı ali məktəblərinin timsalında biz bunu görürük. ADA əsasən Green and Smart kampusunda yerləşir. 2009-cu ildən magistr pilləsi, 2011-ci ildən isə bakalavr pilləsində ali təhsil verir. Hazırda universitetin nəzdində 4 institut fəaliyyət göstərir. Bunlar İctimai və Beynəlxalq Münasibətlər İnstitutu, Biznes İnstitutu, İnformasiya Texnologiyaları və Mühəndislik İnstitutu və Təhsilin İdarə Edilməsi İnstitutudur.